Qoç. Çox şeyə nail olacaqsınız, lakin həddindən artıq təkəbbür sizə zərər verə bilər. Bəzi qoçlar öz öhdəliklərinə laqeyd yanaşacaq və razılaşmaları unudacaqlar ki, bu da onların nüfuzuna yaxşı təsir göstərməyəcək. Perspektivləri düzgün görmək və seçiminizin nəticələrini qiymətləndirmək həmişə mümkün olmur. Ona görə də hər şeyi dərindən düşünmədən qlobal layihələrə başlamamalı və qətiyyətli addımlar atmamalısınız. Təcrübəli müttəfiqlərlə məsləhətləşməyə dəyər, onların tövsiyələri mütləq faydalı olacaq, diqqətinizi yayındırmasanız və çətinliklərə təslim olmasanız çox şeyə nail olacaqsınız. Həm də bütün vacib görüşləri erkən keçirmək tövsiyə olunur, o zaman hər şeyi tez və ən kiçik bir problem olmadan razılaşdıra biləcəksiniz. Hər şeyi razılaşdırmaq, kompromis həll yollarını tapmaq və eyni zamanda münaqişələrdən qaçmaq mümkün olacaq. Hər hansı bir səyiniz istədiyiniz nəticəni verəcəkdir. Uzun müddətdir məşğul olmadığınız ev işləri ilə məşğul olmaq üçün doğru zamandır. Maliyyə məsələlərini həll etməyə tələsməyin, işlərin öhdəsindən yaxşı gəlirsiniz, sevdiklərinizlə asanlıqla ümumi dil tapa bilərsiniz və yeni tanışlarınız sizi dərhal bəyənəcək. Bir az sonra həmfikir insanlar onların həyata keçirilməsində kömək edəcəklər, bu sizi daha da yaxınlaşdıracaq. Uzun bir dostluq və ya gözəl bir romantik hekayə ümumi bir səbəblə başlaya bilər, evinizdə təmir və ya ümumi təmizlik işlərinə başlamaq üçün yaxşı vaxtdır. Ailə üzvlərini prosesə cəlb edin, bu, hər şeyi daha əyləncəli edəcək. Bəzi qoçlar maraqlı insanlarla təsadüfi qarşılaşacaqlar. Bir çox qoçlar üçün özünə hakim olmaq və yaxınlarının ünvanına sərt sözlərdən çəkinmək çətin olacaq. Əgər kiminləsə mübahisə etsəniz, mümkün qədər tez barışmaq üçün ilk addımı atın, günün ikinci yarısı ünsiyyət, şəbəkələşmə və mövcud əlaqələrin möhkəmləndirilməsi üçün əlverişli olacaq. Mümkündür ki, işgüzar münasibətlər romantik münasibətlərə çevrilə bilər. Buğa. Səbirli olun. İlk cəhddə hər şey nəticə verməyəcək. Həmişə asanlıqla ümumi dil tapdığınız insanlarla belə razılığa gəlmək çətin olacaq. Diqqəti cəmləmək çətinləşəcək, bəzən artıq başa çatmış işi yenidən düzəltməli olacaqsınız. Nüfuzlu tanışlardan dəstək axtarmaq uğurlu olmayacaq. Vəziyyətlər həmişə sizin xeyrinizə işləməyəcək, sadəcə bu müddətə dözmək lazımdır. Gününüzə tanış və rutin işlərlə başlayın. Mümkünsə, münaqişələrin iştirakçısına çevrilməmək üçün ünsiyyəti məhdudlaşdırın. Tədricən vəziyyətin necə uğurlu bir şəkildə inkişaf etməyə başlayacağını görəcəksiniz. Həyatınızda çox şeyi yaxşılığa doğru dəyişmək şansınız olacaq, ən əsası ondan yararlanmağa vaxtınız olsun. Çoxlu orijinal ideyalarınız olacaq, lakin onların hamısı həyata keçirilməyəcək. Tezliklə bunu özünüz başa düşəcəksiniz. Yeni bilikləri mənimsəməkdə və geniş miqyaslı işlərə başlamaqda çox yaxşı olmayacaqsınız. İşləri qaydasına salmağa və adi ev işlərini görməyə diqqət yetirin. Bəzi buğalar gözlənilməz qonaqlar tərəfindən ziyarət ediləcək. Əhəmiyyətli xəbərlər almaq ehtimalı var, bəzi problemlər ola bilər, lakin onların həlli çox güman ki, kiçik bir məbləğə başa gələcək, buna görə də çox narahat olmağa ehtiyac yoxdur. Günün ortalarından etibarən ünsiyyət üçün əlverişli zaman başlayacaq. İlk dəfə rastlaşdığınız insanlarla tez bir zamanda anlaşacaqsınız. Bu insanlar dərhal başa düşəcəklər ki, sizi daha yaxından tanımağa və dostluq etməyə dəyər, günün ikinci yarısı çətin ola bilər. Bəzi buğalar bu zaman yaxınlarınızla fikir ayrılıqları yaşayacaqlar. Qohumların zəif cəhətlərinə qarşı daha yumşaq olmağa çalışın, xüsusən də onlar sizdən çox yaşlı və ya kiçikdirlər, sevdiklərinizlə ünsiyyət həmişəkindən bir az daha stresli ola bilər. Ancaq öz emosiyalarınızı cilovlaya bilsəniz, gün dinc və təhlükəsiz keçəcək, sizi çox cəlb edici edən mehriban davranışınız olacaq. Bəzi buğaları xoşbəxt romantik hekayənin başlanğıcı gözləyir, sevilən birinin dəstəyi problemlərin öhdəsindən gəlməyə kömək edəcək. Bir çox buğaları iş gününün qeyri-müəyyən təəssüratlarını hamarlaşdıracaq xoş romantik sürpriz gözləyir. Əkizlər. İşləri qaydaya salmaq üçün əla gündür. Yarımçıq qalmış tapşırıqların öhdəsindən gələ, əvvəllər buraxılmış səhvləri aşkarlaya və düzəldə biləcəksiniz. Diqqətli və intizamlı olacaqsınız ki, bu da hər şeyin öhdəsindən uğurla gəlməyə kömək edəcək. Rəhbərliklə əlaqə saxlamaq üçün yaxşı vaxtdır, onlar sizi yarı yolda asanlıqla qarşılayacaq və kömək göstərəcəklər. Heç bir çətinlik sizi təslim edə bilməz. Üstəlik, heç bir ciddi probleminiz olmayacaq və müsbət tendensiyalar açıq şəkildə üstünlük təşkil edəcək. İstənilən qeyri-müəyyən vəziyyəti öz xeyrinizə çevirəcəksiniz.
bəzi əkizlər karyerada sürətlə yüksəlmək imkanı əldə edəcəklər. Çox güman ki, peşəkar uğurunuza yaxşı təsir edən faydalı tanışlıqlar qazanacaqsınız. Səhər güc və enerji artımı hiss edəcəksiniz. Buna görə də uzun müddətdir təxirə saldığınız vacib işləri görməyə dəyər. Başqaları ilə uğurla danışıqlar apara biləcəksiniz, ona görə də onlardan kömək istəməkdən çəkinməyin. Sizi məmnuniyyətlə qarşılayacaqlar. Adətən mübahisə etdiyiniz insanlarla belə qarşılıqlı anlaşmaya nail olmaq asan olacaq. İndi bitməsinə peşman olduğunuz münasibəti bərpa etmək üçün doğru zamandır. Sakit qalmaq yaxşı olardı, amma əkizlərin hamısı uğur qazana bilməyəcək. Emosional fon qeyri-sabit olacaq. Əsəbləşməyiniz və xırda şeylərdən ciddi narahat olmanız mümkündür. Vacib və çətin məsələlərə diqqət yetirin, bu xırda şeyləri ürəkdən qəbul etməməyi çox asanlaşdıracaq. Bəzi qeyri-adi hadisələr, heyrətamiz hadisələr, sərgüzəştlər mümkündür. Bir sözlə, çətin ki, cansıxıcı olacaqsınız, gücünüzü bərpa etmək üçün qısa bir fasilə kifayətdir, bəzi əkizlər biraz təmkinli olacaqlar. Beləliklə, lazım olanı təsadüfən itirməmək üçün kiçik şeyləri izləmək vacibdir, böyük və bahalı alışlar üçün yaxşı gündür. Sizə lazım olan əşyaları rəqabətli qiymətlərlə tapa biləcəksiniz. Məntiqiniz gücsüz olarsa, intuisiyanız düzgün qərarlar təklif edəcək, gün ortadan sonra bir çox əkizlər evdə problemlərlə üzləşməli olacaqlar. Yaxınlarınızla fikir ayrılıqları əhvalınızı pozacaq. Xərçəng. İşləri sonraya qoymayın. Səhər sənədlərinizi qaydaya salmaq, gələcəyə dair planlar qurmaq və nüfuzlu insanlarla əlaqə saxlamaq üçün əlverişli olacaq. Bəzi xərçənglər etibarlı himayədarlar əldə edəcəklər. Sponsorluq almaq və ya layihənizə etibarlı investorları cəlb etmək şansları yüksəkdir. Çox şey gözləməyin. Çox cəhd etməli olacaqsınız və yenə də nəticələr çox kiçik olacaq. Bu, iddialı layihələrə başlamaq üçün yaxşı vaxt deyil, lakin siz gündəlik işlərin öhdəsindən kifayət qədər yaxşı gələcəksiniz. İşdə kiçik dəyişikliklər mümkündür, yeni şərtlərə uyğunlaşmaq lazımdır, kiçik maliyyə itkiləri yersiz sıxıntıya səbəb olacaq, baxmayaraq ki, əslində heç bir böyük itki gözlənilmir. Etdiyiniz hər şeydə uğur qazanacaqsınız. Hətta uzun müddət sizin üçün çətin olan şeylər də göründüyündən daha sadə və asan olacaq. Bu, daşınmaz əmlak və təmir məsələlərini həll etmək üçün doğru zamandır. Bəzi xərçənglər uzaqdan qonaq qəbul etməli olacaqlar. Ünsiyyət sizə çoxlu müsbət emosiyalar bəxş edəcək və maraqlı fikirlərə səbəb olacaq. Heç yerə tələsməyin, günün ikinci yarısı sizi gözəl xəbərlər və cazibədar təkliflərlə sevindirəcək. Uzaqdan gələn xəbərlər həm sizi, həm də yaxınlarınızı ruhlandıracaq. Mümkündür ki, sevdiyiniz insanla birlikdə möhtəşəm bir şey düşünəcəksiniz və çox keçmədən onu həyata keçirmək şansınız olacaq, yaxınlarınızla münasibətlərdə də hər şey yaxşı olacaq. Planları müzakirə etmək və hər kəsə uyğun olacaq birgə həll yolu hazırlamaq mümkün olacaq. Sevdiyiniz insanla səmimi söhbət etmək aranızdakı bağın möhkəmlənməsinə kömək edəcək, hər hansı bir neqativ məlumata inanmağa tələsməyin. Məlumatları dəqiqləşdirməyə və iki dəfə yoxlamağa dəyər. Çox vaxt hər şeyin o qədər də pis olmadığı ortaya çıxacaq. Əksər xərçənglər sədaqətini sübut etmiş yaxınlarının dəstəyindən faydalanacaqlar. Bir az sonra, çox güman ki, xoşa gəlməz hallar sizi bir qədər narahat edə bilər. Günün sonu üçün vacib bir şey planlaşdırmayın. Sevilən birinin dəstəyi istirahətə və sağalmağa kömək edəcək. Şir. Özünüzü idarə edin. Başqaları ilə münaqişələrdən qaçmağı bacarsanız, gün kifayət qədər uğurlu olacaq. Xırda anlaşılmazlıqlara yersiz əhəmiyyət verməməlisiniz. Diqqətinizi biznesə yönəltmək və yaxınlarınıza qarşı bir az daha dözümlülük nümayiş etdirmək daha ağıllı olardı. Heç yerə tələsməyin. Ehtiyatlılıq, diqqətlilik və təmkinlilik uğurun açarı olacaq. Bütün təfərrüatları araşdırın və hər bir qərar haqqında düşünün, o zaman hədəflərinizə çata biləcəksiniz. Başqaları ilə ünsiyyətdə müəyyən gərginlik ola bilər. Sizə ünvanlanan tənqidi iradlar istisna edilmir. Onların əsassız olduğu ortaya çıxsa belə, ən başlıcası soyuqqanlılığı qorumaq və nəzakətli olmaqdır. Günə vacib şeylərlə başlamayın. İlk növbədə kifayət qədər yatmağa və istirahət etməyə çalışın, ev işləri ilə məşğul olun, onlar ağlınızı narahat düşüncələrdən uzaqlaşdırmağa kömək edəcəklər.
Ailəli şirlər öz təcrübələrini sevdikləri ilə bölüşsələr, onlar anlayış və dəstək tapa biləcəklər. Xərclərinizi izləyin, düşünülməmiş alış və lazımsız xərc ehtimalı yüksəkdir, pis gün olmayacaq. Bununla belə, sadə görünən suallara cavab tapmaq və ya tanış işlərin öhdəsindən gəlmək üçün çox çalışmalı olacaqsınız. İşlər gözlənildiyi kimi getməyə bilər. Ən gənc şirlər çaşqın ola bilər, lakin yaşlı nümayəndələr üçün təcrübə onlara vəziyyətin öhdəsindən gəlməyə kömək edəcək, daha əvvəl əldə edilmiş razılaşmaları pozmamağa çalışın. Bu həm sizin nüfuzunuz, həm də başqaları ilə münasibətləriniz üçün vacibdir. Sövdələşmələrə və böyük alışlara tələsməmək daha yaxşıdır. Son qərarınızı verməzdən əvvəl bir neçə variantı müqayisə edin, maliyyə işlərinizi qaydasında saxlamaq çox vacibdir. İmpulsiv alışlar üçün yaxşı gün deyil və ümumiyyətlə, şirlərin əksəriyyəti planlaşdırılmamış xərclərdən qaçmalıdır. Bir çox şirlər həddindən artıq həssas olacaqlar. Emosiyaların öhdəsindən gəlmək həmişə asan olmur. Təcrübələrinizi sevdiyiniz insanla bölüşmək xoş olacaq. Söhbət əsnasında özünüz görəcəksiniz ki, əsəbləşməyə heç bir əsas yoxdur. Qız, hər şey gözlədiyiniz kimi alınmayacaq. Bu da əhvalınıza yaxşı təsir göstərməyəcək. Ətrafınızdakı insanlar əhəmiyyətsiz səbəblərdən diqqətinizi yayındırmağa başlayacaqlar. Özünüzdən çox şey tələb etməyin, tək başına öhdəsindən gələ biləcəyiniz rutin işlərə diqqət yetirin. Gün məsuliyyətli və irimiqyaslı işlər üçün çox da münasib deyil. Mümkünsə, bütün ciddi işləri daha sonraki tarifə təxirə salın. Son çarə olaraq, sağlamlığınızı bərpa etmək üçün işdən fasilələr almağa çalışın, əlavə iş yükü götürməyin və həmkarlarınızdan kömək istəyin. Gün öyrənmək və yeni biliklərə yiyələnmək üçün əlverişlidir. Planlar qura, uzun müddətli hədəflər qoya və onlara nail olmaq yollarını təsvir edə bilərsiniz. Yaddaşınız kəskinləşəcək və böyük miqdarda məlumatı asanlıqla qəbul edə biləcəksiniz. Qız bürclərinin əksəriyyəti çoxlu telefon danışığı aparacaq. Müttəfiqlər və köməkçilər tapmaq üçün əla gündür. Yeni tanışlıq haqqında düzgün təəssürat yaratmaq və onunla iş görə biləcəyinizi başa düşmək çox vaxt aparmayacaq. Bu, romantik sahəyə də aiddir. Birini həqiqətən bəyənirsinizsə, çox güman ki, bu insanla xoşbəxt olacaqsınız. Xoş sürprizlər ehtimalı var, bəzi qızlar çoxdan arzuladıqları şeyi hədiyə olaraq alacaqlar. Nağd pul qəbzləri də mümkündür. Onlar çox faydalı olacaqlar, sadəcə sevdiklərinizi bir şeylə sevindirmək istəyirsiniz, yaxınlarınızla ünsiyyət zamanı həssaslıq göstərin. Başqalarının fikirlərinə qarşı çox sərt və dözümsüz olacaqsınız. Xırda konfliktlər ola bilər, lakin onlar böyük mübahisə ilə nəticələnməyəcək. Əgər fikir ayrılığı yaranarsa, mümkün qədər tez barışıq üçün ilk addımı atmaq daha yaxşıdır. Bir çox qızlar xoş fəaliyyətlərə, hobbilərə və istirahətə vaxt tapa biləcəklər. Kortəbi alışlar və planlaşdırılmamış əməliyyatlar çətin ki, gəlirli olsun. Düzgün qərar vermək sizin üçün asan olmayacaq, bu başqalarının məsləhəti faydasız olacaq. Vacib alışlar zamanı qənaət etməyə çalışmayın, bu vəziyyəti daha da pisləşdirəcək, eyni zamanda bir çox qız bürcü öz intuisiyalarını və yaradıcılıq qabiliyyətlərini oyadacaq. Bu, qeyri-standart hallarda çıxış yolu tapmağa imkan verəcək. Tərəzi. Xırda şeylərə diqqət yetirməsəniz, çox şey əldə edəcəksiniz. Fərasət və intuisiya sizə müxtəlif insanlara münasibət tapmağa, adətən ortaq dil tapa bilmədiyiniz insanlarla razılığa gəlməyə imkan verəcək. Gələcəklə bağlı planlar qurmaq üçün yaxşı gündür. Bununla belə, reallıqdan çox da uzaq olmamağa çalışın. Çox şeyə nail olacaqsınız. Artan intuisiyanız hətta məlumat çatışmazlığı ilə belə düzgün qərarlar qəbul etməyə kömək edəcək. Yeni tərəfdaşlarla əməkdaşlığa başlamaq mümkündür. Bəzi tərəzilər nüfuzlu himayədarlar əldə edəcək və yaxın gələcəkdə karyerada yüksəlmək şansı qazanacaqlar. Günə çox məhsuldar başlayacaqsınız. Bu vaxt sadə və tanışdan tutmuş yeni və mürəkkəbə qədər istənilən tapşırıq üçün uyğundur. Ətrafınızdakılardan, o cümlədən yaşlı qohumlardan çox şey öyrənə bilərsiniz və bunun öhdəsindən tez gələcəksiniz. Ailə tədbirləri yaxşı keçəcək, dostlarla görüşlər ən xoş təəssürat yaradacaq, günün ikinci yarısı da xoşdur, lakin istənilən aktiv fəaliyyətdən daha çox istirahət üçün əlverişlidir. Gücünüzü bərpa etmək üçün bir az vaxt lazımdır. Səssiz olmaq daha yaxşıdır, romantik münasibətə hazır olanlar cəsarətli olmalı və ilk addımı atmalıdırlar. Yəqin ki, sizə qarşılıq veriləcək.
Sevdiyiniz insana kiçik hədiyələr vermək yaxşı olardı ki, bu bir-birinizə olan hisslərinizi gücləndirəcək, hər şeyin öhdəsindən gözlədiyinizdən daha tez gələcəksiniz. Kənardan kömək lazım olmayacaq, bütün məsələləri özünüz asanlıqla həll edəcəksiniz. Bir az sonra istirahət və xoş fəaliyyətlər üçün doğru vaxt olacaq. Köhnə hobbi ilə məşğul olun və ya yeni bir şey sınayın, münasibətlərdə olan tərəzilər sevdikləri ilə mübahisəli mövzuları müzakirə etməməlidirlər. Romantik bir mühitdə tək olmaq daha yaxşıdır, gün vacib məsələlərin müzakirəsi üçün əlverişlidir. Siz uzun müddətdir ki, bəzi rəqiblərinizi razı sala və onları müttəfiqinizə çevirə biləcəksiniz. Bir çox tərəzi maraqlı insanlarla tanış olacaq. Əqrəb. Anı ələ keçirin. Siz vacib və qeyri-adi bir şey öyrənə biləcəksiniz. Bu məlumat tezliklə faydalı olacaq. Başqaları ilə danışıqlar üçün əlverişli gündür. Çoxlarını haqlı olduğunuza inandıra, nüfuzlu insanları yanınıza çəkə və etibarlı müttəfiqlər əldə edə biləcəksiniz. Bu, sizi işə götürənlər üçün daha cəlb edici edəcək. Yeni bacarıqları öyrənmək üçün doğru zamandır. Faydalı fəaliyyətlər üçün əla gündür. Siz hətta mürəkkəb iş tapşırıqlarının da öhdəsindən uğurla gələcək və tanış olmayan məsələləri başa düşə biləcəksiniz. Təhsil almaq da asan olacaq, ilk cəhddə çox şeyi başa düşəcəksiniz. Özünüzdə gizli istedadları kəşf etmək, onları göstərmək və bununla da başqalarının gözündə nüfuzunuzu gücləndirmək imkanınız olacaq. Qətiyyətli addımlar atıb böyük işlərə başlamamalısınız. Çox iş tələb etməyən gündəlik işlərlə məşğul olun, emosiyalarınızı cilovlamağa çalışın. Bir az düşünsəniz, görərsiniz ki, inciklik və pis əhval ruhiyyə üçün səbəb yoxdur. İntuisiyanıza güvənə bilərsiniz. Müşkül hesab etdiyiniz situasiyadan çıxış yolunu arayanda tələsik qərar qəbul etməyin. Bugün bir neçə işin öhdəsindən gəlməli olacaqsınız və bürcün ən təsirli nümayəndələri yəqin ki, buna görə həyəcanlanacaqlar. Ancaq özünüzü bir yerə toplayan kimi aydın olacaq, hər şey düzələcək, narahat olacaq bir şey yoxdur, sadəcə ardıcıl hərəkət etməlisiniz. Şübhəsiz ki, köhnə tanışlar, yaşlı qohumlar və ya vaxtilə vacib xidmətlər göstərdiyiniz insanlar kömək edəcəkdir. Gələcəyə nikbinliklə baxın, bunun üçün hər cür səbəb var gün tanışlıq üçün əlverişli olacaq. Dostluq və ya romantik münasibətlərin başlanğıcı mümkündür. Ünsiyyətlə əlaqəli hər şeydə intuisiyaya arxalanmalısınız, aldığınız minnətdarlıq sizi çox sevindirəcək, şəxsi həyat xoş sürprizlər gətirəcək. Yeni münasibətə hazır olan əqrəblər maraqlı biri ilə tanış olacaqlar. Şərait o qədər əlverişli olacaq ki, sizdən heç bir əlavə səy tələb olunmayacaq, axşam saatlarında əqrəblər ailəsi ev işləri ilə məşğul olmalı olacaq. Bu, ağır olmayacaq, əksinə, yaxınlarınızla vaxt keçirməyə imkan verəcəkdir. Ox atan. Ehtiyatlı olun. Diqqət yetirmək və qaçırmamaq vacib olan bir çox uğurlu fürsətlər olacaq. Yaradıcılıq qabiliyyətləriniz üzə çıxacaq ki, bu da uzun müddətdir davam edən məsələlərin həllini asanlaşdıracaq. Bir zamanlar təxirə salınan işləri bitirmək üçün münasib andır. Özünüzü pozitiv əhval ruhiyyəyə qurun, o zaman günün bütün çətinliklərinin öhdəsindən problemsiz çıxa biləcəksiniz. Optimizm və özünə inam uğurun əsas amilləri olacaq. Ünsiyyət tərzinizə diqqət yetirin, bugün nəzakətli olmaq, təxribatlara boyun əyməmək və münaqişələrdən qaçmaq xüsusilə vacibdir. Riskli, xüsusən də pulla bağlı maceralara başlamamalısınız. Baxmayaraq ki, qısa müddət ərzində belə bir arzunuz ola bilər. Plansız alış-veriş etməməlisiniz. Əksər oxatanlar öz xərclərini təhlil etsələr yaxşı olar. Birdən tamamilə yeni və açıq-aydın çətin bir şey götürməli olsanız, narahat olmayın. Heç kim sizə kömək etməsə belə, bununla çox yaxşı bir iş görəcəksən. Bir çox oxatanlara zəngin təxəyyülləri kömək edəcək, bürcün nümayəndələri heç kimin ağlına gəlməyəcək bir şey tapacaqlar. Düzdür, ətrafınızdakıların bəziləri sözlərinizdən və hərəkətlərinizdən çaşbaş qala bilər. Onların arasında sevilən birinin də olması mümkündür. Onunla çətin, lakin vacib söhbətə hazır olun, planlaşdırılmamış səfərlər mümkündür. Onlar ailə məsələləri və ya gözlənilməz köhnə dostları görmək istəyi ilə əlaqəli ola bilər. Hər halda, hər şey yaxşı olacaq, günün ikinci yarısı ev işləri, evin abadlaşdırılması və qohumlarla rahat ünsiyyət üçün əlverişlidir. Münasibətlərinizi daha isti və etibarlı qurmaq mümkün olacaq, yeni bir şey öyrənən oxatanlar diqqəti cəmləməkdə və böyük miqdarda məlumatı yadda saxlamaqda çətinlik çəkəcəklər. Qeydlər götürməyə laqeyd yanaşmayın, bu sizə kömək edəcək.
Günortadan sonra qəfildən harasa getməli olsanız, özünüzə bir yol yoldaşı dəvət edin. Qeyri-adi şəraitdə maraqlı insanlarla tanış olmaq mümkündür. Çoxdankı həmkarlarınızdan və ya dostlarınızdan biri ilə münasibətə başlamağınız mümkündür. Oğlaq. Güclü təəssürat yarada biləcəksiniz. Cazibədarlığınız artacaq, yaxşı zövq və zərif davranış başqalarının rəğbətini qazanmağı asanlaşdıracaq. Yeni əlaqələr qurmaq və mövcud əlaqələri möhkəmləndirmək üçün yaxşı gündür. Bəzi oğlaqlar danışıqlarda uğurun açarı olacaq faydalı məlumatlar öyrənə biləcəklər. Bütün vacib görüşləri və vacib məsələləri günün birinci yarısına təxirə salmaq daha yaxşıdır. Məqsədlərinizə asanlıqla çatacaq, başqaları ilə danışıqlar aparacaq və dəstək tapa biləcəksiniz. Tez hərəkət edin, əlverişsiz tendensiyaların təsiri tezliklə güclənəcək və tapşırıqların öhdəsindən gəlmək çətinləşəcək. Fəaliyyətinizə ancaq həsəd apara bilərik. Hər hansı bir çətinliyin öhdəsindən gəlməkdə ələ olacaqsınız. Hobbi və ya digər maraqlarınızdan əlavə pul qazanmaq imkanı yaranacaq. Bəzi oğlaqlar daha çox tərəddüd etmədən qəbul edilməli olan perspektivli təkliflər alacaqlar. Təhsil və yeni bacarıqlara yiyələnmək üçün yaxşı gündür. Uzun müddət qaçmağa çalışdığınız o söhbətlər belə hər şeyin mübahisə ilə bitəcəyindən qorxaraq asanlıqla keçəcək. Birdən məlum olur ki, insanlar sizi düşündüyünüzdən daha yaxşı başa düşür və sizin təsəvvür etdiyinizdən daha çox müttəfiqiniz var, yaxınlarınızı kiçik də olsa hədiyyə ilə sevindirin. Sənədləşdirmə və müzakirələrlə bağlı məqamlarda mövqelərinizdən geri çəkilməyin, çoxları fikirlərinizi dinləməyə hazır olacaq, hətta əvvəllər onunla heç maraqlanmayanlar da səyahətlər yaxşı gedir və nə qədər əvvəl planlaşdırıldığının, səyahətə sakit şəkildə hazırlaşmağınızın və ya tələsik etməyinizdən asılı olmayaraq. Evdən kənarda sərfəli sövdələşmələr və uğurlu alışlar mümkündür, yaradıcılıq qabiliyyətləriniz tam şəkildə üzə çıxacaq və həyatın müxtəlif sahələrində özünü göstərəcək. İnsanları özünə cəlb etmək və onların rəğbətini qazanmaq asan olacaq. Çox güman ki, işgüzar münasibətlər romantik münasibətlərə çevriləcək. Günün ikinci yarısında diqqətli olun, tələsik qərarlar verməyin və tələsik vədlər verməyin. Gözlənilməz xərclər və ev və ya iş üçün lazım olan avadanlıqların sıradan çıxması mümkündür. Axşam yəqin ki, planlarınızı dəyişməli olacaqsınız. Duyğuların öhdəsindən gəlmək çətin olacaq, buna görə də mübahisələrə girməməli və təkid etməməlisiniz, xüsusən də yaxınlarınızla ünsiyyət qurarkən. Dolça. Vaxtınızı ayırın. Tələsik hərəkətlər və tələsik qərarlar səhvlərə gətirib çıxaracaq, onları düzəltmək uzun və çətin vaxt aparacaq. Nəyin bahasına olursa olsun, təkid etməyə çalışmamalısınız. Həddindən artıq qürur və təkəbbür nümayişləri sizin üçün vacib olan münasibətləri korlaya bilər. Lazımsız risklərdən qaçın, əks halda əhəmiyyətli miqdarda pul itirəcəksiniz. Qürurunu düzgün istiqamətə yönəldən dolçalar təsirli nəticələr əldə edəcəklər. İlk cəhddə hər şey uğurlu olmayacaq. Bununla belə, səbirli olun və çətinliklər qarşısında təslim olmayın. Narahatlığa və peşmanlığa vaxt itirməsəniz, istənilən maniyyənin öhdəsindən gələcəksiniz. Heç bir yerə tələsməyə ehtiyac yoxdur. Kiçik detallara diqqət yetirmək və hər hansı bir məlumatı diqqətlə yoxlamaq vacibdir. Onda səhv etməyəcəksiniz və nəzərə çarpan nəticələr əldə edə biləcəksiniz. Planlarınızı həyata keçirməyə başlamaq üçün bir az səy göstərməli olacaqsınız. Ancaq sonra hər şey asanlıqla və təhlükəsiz gedəcək. Bahalı alışlar üçün yaxşı gündür. Romantik münasibətlərdə irəliləyiş ehtimalı var. İstədiyiniz nəticəni əldə etmək üçün hər şey təəccüblü olacaq. Planlarınız ətrafınızdakılara tamamilə parlaq görünəcək və xahiş etsəniz, heç kim köməkdən imtina etməyəcək. Daha sonra köhnə məsələlərə və həll olunmamış problemlərə qayıtmaq üçün doğru vaxt gələcək. Əvvəllər görmədiyiniz fürsətləri görəcək və dərhal onlardan yararlanacaqsınız. Bu, yaxın günlərdə ünvana göndəriləcək rəsmi sorğular və mühüm məktublar tərtib etmək üçün doğru zamandır. Günortadan sonra dolçaların əksəriyyəti ünsiyyət tərzinə fikir verməlidir. Həddindən artıq emosionallıq və aqressivlik həm söhbətlərinizə təhqir edici görünə bilər, bir çox dolçaları qeyri-adi şəraitdə yeni tanışlıqlar gözləyir. Siz nəinki ünsiyyətdən həzz alacaqsınız, həm də tezliklə faydalı olacaq işgüzar əlaqələr qura biləcəksiniz. Axşam yeni şeylər öyrənmək üçün əlverişlidir. Qazanılan biliklər uzun müddət yaddaşlarda qalacaq. Çoxlu ümumi maraqlarınız olan dostlarla söhbət etmək zərər verməyəcək. Balıq. Gözlənilməzlərə hazır olun. Və onların hamısı xoş olmayacaq.
planları tez bir zamanda yenidən təşkil etməli olacağıq. Bəzi ideyalardan ən azı bir müddət imtina etmək lazım gələcək. Uzun müddətdir həmfikir olan insanlarla razılaşmaq çətin olacaq, çoxlu kiçik fikir ayrılıqları yaranacaq, ancaq emosiyaların öhdəsindən gəlməyi bacaran balıqlar sonda məqsədlərinə çata biləcəklər. Görülən səylər öz nəticəsini verəcək. Səbirli olun və heç yerə tələsməyin, həmkarlarınız və yaxınlarınızla münaqişələrdən qaçmağa çalışmalı olacaqsınız. Əvvəlcə konstruktiv əhval-ruhiyyəyə girmək çətin olacaq, ancaq tədricən özünüzü ələ alacaqsınız. Sakitlik və təmkin sizin etibarlı müttəfiqlərinizə çevriləcək. Çoxdan həll edilməli olan bir çox məsələləri həll edəcəksiniz. Xüsusilə ümumi peşəkar maraqlarınız varsa, qonaqları qəbul etmək üçün uğurlu gündür. Ailəli balıqlar yaşlı qohumlara kömək etmək üçün asanlıqla vaxt tapacaqlar. Günün ortası öyrənmək üçün əlverişlidir, əldə edilən biliklər uzun müddət yaddaşlarda qalacaq. Demək olar ki, səy göstərmədən əvvəllər demək olar ki, qeyri-mümkün görünən şeyə nail ola biləcəksiniz. Uzun müddət əvvəl öyrəndikləriniz faydalı olacaq, köhnə dostlar kömək etməkdən məmnun olacaqlar. Bir çox balıqlar öz istedadları üçün gözlənilməz, lakin çox təsirli istifadələr tapacaqlar, həmişəkindən daha çox ünsiyyət olacaq. Və bəlkə də istədiyinizdən daha çox. Bu mövzuda fəlsəfi olun. Bir və ya iki dəfədən çox özünüzü diqqət mərkəzində tapacaqsınız və sizə yaxından baxılacaq. Bugünə hansısa vacib görüş, məsələn, romantik görüş planlaşdırılırsa, xarici görünüşünüzə xüsusi diqqət yetirin. Bədbinliyə qapılsanız, mühüm işlərdən birini unuda bilərsiniz. Ədalətin bərpa olunmasını istəyirsinizsə, qayğıkeş və səmimi olmağa çalışın, tələsik vədlər verməməlisiniz, onları yerinə yetirə bilməyəcəksiniz. Çətin vəziyyətlərdə etibar etdiyiniz insanların məsləhətləri kömək edəcək, günün ikinci yarısı daha uğurlu olmağı vəd edir. Bir çox balıqlar uzun müddətdir həll edilməli olan məsələlərlə məşğul olacaqlar. Tədricən vəziyyətin yaxşılığa doğru necə dəyişdiyini görəcəksiniz. Axşam xüsusilə rutin problemlərin həllinə yaradıcılıqla yanaşanlar üçün uğurlu olur.